Ukrayna, Rusiya və Viyana sənədinin digər iştirakçı dövlətləri ilə təcili görüş tələb edib. Bu barədə Ukrayna Xarici İşlər Nazirinin rəhbəri Dmitri Kuleba məlumat verib. Tələb Ukraynanın öz sərhədləri yaxınlığında hərbi fəaliyyətin təfərrüatını açıqlamaq üçün Rusiyaya göndərdiyi sorğu üzrə verilən müddətin başa çatmasından sonra səsləndirilib. Stat, Rusiya bizim Viyana sənədi üzrə sorğumuza cavab vermədi. Biz növbəti addım atırıq. Ukrayna yaxın 48 saat ərzində Rusiya Federasiyası və bütün iştirakçı dövlətlərlə sərhəddimizdə Rusiya qoşunlarının gücləndirilməsi və digər fəaliyyətini müzakirə etmək üçün iclas çağırır. Əgər Rusiya ATƏT məkanında təhlükəsizliyin bölünməzliyi ilə bağlı dediklərinə ciddi yanaşırsa, gərginliyi azaltmaq və bütün iştirakçı dövlətlər üçün təhlükəsizliyi gücləndirmək üçün hərbi şəffaflıq öhdəliklərini yerinə yetirməlidir deyə Kuleba vurğulayıb.